Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Deməli, qayıtdıq The Witcher oyununa, Trigin Təsəbbüm kanala xoş gəlmişsiniz, iyi izləmələr, türlər demiş, xoş izləmələr. Və The Witcher 3 oyununu oynayırıq, davam edirik oynamağa, mən isə burdan nəsə götürürəm. Nədə? Bütün əşyalarını atışdırdım deyə bəlkə əsəbləşdiləndir. Ha, soruşmaq istəyirəm səndən. Ha, nəysə. Ha, var ol deyir. Tak, biz burdan hara getməliyik vəb şey ümumiyyətlə? Xəritədə deməli 2 dənə yer var. 1, 2. Yaxşı, başa düşdüm. Çıxmaq istəyirəm. Burdan çıxırlar. Bu aşağı taxtan arasına girib. Buna bax, taxtan arasında yatır. Nəysə. Nəysə, çıxmalıyıq. Burdan çıxırıq yəqin ki. Elə, hardan gəlmişdik biz vəb şey? Tak, gəlməyimizin önəmi yoxdur. Niyə? Çünki... Aaa, əşyaları uğramaq. Çıxdım, hə. Ha, deməli burada tez-tez köç eləmək, yəni tez-tez başqa lokasiyalara getmək imkanı var. Yəni, yeni vururam. Seçirəm, hara gedim. Onsuz da bilmirəm hara getməliyəm, yalanın. Lazım deyil bizə bu dəsində. Tak. Düymələr yadımdan çıxdı, inansız ki. Tak. Shift, bu. Bağışlayın, ətaq əlimdəydi, ətaq əlimdəydi. Əlimdəydi. Özüm ölüm əlimdəydi, bağışlayın bəylər. Üzür istəyirəm. Üzür istəyirəm. Ay sağ. Özür istəyirəm. Həbsi altda yazıb bir şey. Atı çağırmaq xeynəmiş. Atı çağırmağı axtar. Gözləyirəm, bayaqdan axtarıram. Başa düşdüm. Tak. Dava, getdi o tərəfə. Tak, dayan, orada nəsə missiya var, missiya istəyirəm. Tak, bu oyunda bilmirəm, missiyaları çox keçim, keçməyib. Deyir, cadgərəmi. Düş görüm. Hə, düş, yeni vur, düşdüm. Davay, cadgərəmi sən gisin. At. Düş, amıq, düş. Dava, sən öl, dava. Dava. Şö. Hala. Nə olub, amıq? Vəhşilər, vəhşilər, bilət. Меньше стенаний, больше фактов. Что случилось, как помочь, и помни. Ведьмаки за даром не работают. Он бахшна бахана. Ну, собрался я к черным торговать. Вдруг конь переполошился и понес. На колдобине вылетел и я скользил, а повозка поехала дальше. Вдруг слышу какое-то бульканье, ржание и чавканье. Что-то там было. И что-то, кажется, сожрало сивку вместе с копытами. Товар в повозке. А мне и проверить страшно. Я подумал, может вы... Больше всего мне один сундучок важен. Ha, nə deyir, amıq? Несите его, очень вас прошу. Bu sıfatına baxın, dinlə, baxışına baxın. Yaxşı, sandığını axtararam. Ладно, скажу. Когда найду сундучок, дам знать. Ha, deməli tema nədir? Deməli. Qaqaş müraciət elədi ki, deyir, ticarətlə məşğul olurdum, yolda at mənə arası apardı, at aparanda, babşam, atı nəsə yiydi. Atı nəsə yiyəndə mənim mallarım orada qalıbdı, o da deyir, bəlkə kömək eləsən, tapasan, o da deyir, amıq, cadıgar pulsuz işləmir, ha. O deyir, yaxşı. Hə, o da buralarda bir yerdədir, yəni mallar.
Ona göre buralarda axtarırıq. Dayan, getdi, çıxdıq. Sahədən çıxdıq. Elə deyəsən bu dumallar. Bu nədir? Faydalı bir şey oxşuyur. Bu nədir yerdə? Heç nə. Bir dənə belə gəzək, görək harda nə var. Bu aralığı verib bizə. Amma bu aralıqda deyəsən bu belə axtara-axtara getməli olacaq buraları. Tak. Orada nəsə var yeriyən, burada nəsə... At, ay bilə, canavarlar var, amma atımı yedilər. Soka bilər, mənim atımla nə işim var? Gəlin görmə bura. Gəl bura. Hala. Ay bilə. Что это может быть? Amma konuya elə qırmızı atdı, bark. Varq nədir bilmirəm, amma deyəsən pis bir şeydir. Ha. Amma meditasiya eləmək olar burada. Meditasiya eləndə fikir versə can da olur. Tak, bundan bağırsaqlarına bax. Ha. İt yağı, it pi. Çi ət. Canavarın qara ciyarı bilə. Bunların biz neynirin başı. Tak, biz missiya keçirdik burada. Bu nədir amıq? Sən nəsən hə? Yan. Amıq o niyə elə şupaqat açırdı? O nədir elə? Ay amıq bura gəl. Aha. Burada zəhər imiş hər yer. Başı getdi, sənə başı getdi. Tak, xiyarın gözü, xiyarın dişi. Tak. Tak, buralar... Aha, burada nəsə var, nəsə var? Bu nədir belə? Deyəsən nadir bir şeydi, çünki nəsə belə bir təhər oldu. Yo, mallar da burasıdır. Nə olur, tapdım mamak. Amma heç yerini tapa bilirəmmi? Aha, gördüm. Başa düşdüm. Buradan deməli belə getdi. Belə gedəndə pox püsürər də ta buradadır. Başa düşdüm. Görürsüz buralar hər yeri göstərib. Orada nəsə canlı bir şey var. Bu nədir belə? Ay, ürəyimə damıb çox partlayaraq. Partlayacaq elə o. Of, nə bildim. Of, nə bildim. Слепи повозки, она заехала в болото. Yo, buradakı tapşırıqların məntiqini başa düşdüm. Yaxınlaşmalıydım, çeyləməliydim. Onu araşdırmalıydım, baxmalıydım ki, bəs nə olub ona.
Amk arılar. Yan bile. Ha, bal götürdüm. Ne zor. Tak, bu xiyarları öldürmek lazımdı. A вот и повозка. Tak, mallar götürürük buradan. Ama bu sumkasına kadar bir şey yığabilir, bilmirəm. O bile mallar var, burada buna bak. Oo, mallar var, ama mallar. Стрела. Об этом он не упоминал. Aha, deyir, ox atı bular. Ox atı bular. Ox atı bularsa deyir, ox atmağı bizə deməmişdi axı xiyar. Yaxşı, bu nədir? Хороший выстрел. Boğazından qoyurlar deyir, piyama. Или у этого моего купца серьёзные проблемы с памятью? Или он врёт? Ha, bu deyir, amık satıcının ya... Должно быть, он об этой коробке говорил. Заляпана кровью человеческой. Abi ne inirəm bunları qırıb. Gəl gəl, davay. Lazım olan şeyi götürdük, gəl. Ha, deyir ki, ya o satıcının yaddaşı zəifdir, ya da ki amık yalan danışır. İndi gedək görək amık bizə nəyi demir. Gedək babat da soyaq pulunu. Olsun babat. O, так что? Нашёлся сундучок-то мой. Ha, amıqdır. Yalanını tuttum. Нашёл я твой ценный сундучок. А ещё кое-кого похожего на возницу со стрелой в шее. Ha, amıqdır, tapdım sandığını. Этих болотов дрят нет, а утопцы и водные бабы из лука не стреляют. Других подозреваемых нет, вот я и думаю, что... Осторожно, сзади! Эти отолдер, архада нас овар. Сзади ничего нет. Я ведьмак, так что я был слышал. Amıqdır, arxada heç nə yoxdur. Kimə soxuş gəlsən? Очень быстрый. Как лжец. Ама соқуш гелсен амык. Посмотрим, может наездник из тебя лучше, чем мошенник. Ha, инде кедирим он архасыйда. Давай. Кетти хар тапмага. Getdi, amma kara getsən. Sandığın məndə qalıb, amıq. Sandığını istəmsən, amıq. Aksi neydi amık? Ha, bu aksi. Saldım bled. Düş görüm ha. Kime soğuş gelirdin? Gel görüm. Надо его привести в чувство. Cundur, gata cundur. Подъем. Hazine gel amık. Видишь, на вранье далеко не уедешь, даже верхом. А теперь говори, кто ты такой и зачем напал на повозку. Ha, de görüm bre kimsən? Niyə hücum elədin ona? Шестая тимерская дивизия, второй полк. Распущен. Но всё ещё действует. По-тихому. Из леса. Это был медицинский транспорт. Я не хотел, чтобы он попал к нильфам. А лекарства нашим ребятам они тоже пригодятся. У нас много больных. Отпусти меня, тогда, может, они выживут и ещё будут сражаться за свободный север. Добро, езжай. Желаю тебе и твоим товарищам, что прячутся по кустам, славной виктории в сражениях с Нильфгаардом. Чувство юмора у тебя гнусное. Но, мужик, ты порядочный. Возьми вот золото, я ж обещал. Выпей за серебряные лилии и память короля Фольтеста. Ха, тема бы сизнайды, демали. Демали, демали. Ah, pul verdim ah. Düz az verdim ama neyse de. Tema nədir deməli, bəylər?
Bu xiyar sən demə köynə hərbiçidir, o bayaqçı da bu... Nədir bu? Atlı arabanın sürən adamı öldürür, sən demə o tibbi ilə vazimat daşıyırmış da. O da deyir ki, bizim adamlara lazım idi o tibb, ona görə istəmirdim. Nilfqardlıların əlinə düşsün. Nilfqardlılar da bax bu qaralardır. Qaralar bir də bayaq biz getdiyimiz yer, lap əvvəldə yəni, missiya verilən yer. Nilfqardlılardan niyə xoşları gəlmir bunların? Çünki xoşları gəlmir. Bax, bir var şimallılar, şimal insanlardır, yəni şimaldan gəlir. Bir də var nilfqardlılar, onlar deyəsən cənubdan gəlir, yəqin ki, bilmirəm da. Hə, deməli müharibə olub burada və o nilfqardlılar bəzi yerləri tutublar. İşğal ediblər, belə deyim. Və salam, tema budur. Tak, burada missiya var, gedək görə missiyada nə deyir bir də. Aha. Что здесь произошло? На баш вердам аккорда. Да вот кто-то прохладно мне стало ночью. Вот я и развёл огонь под кустом. Стало так приятно. Заодно и колбаску пожарил. Ну, как ты думаешь, что случилось, баран? Спали мне халупу, мастерскую. Вся я потерял. Ама кдер evden oğlum der. Ben gece der serinleme istedim çıktım. Çöldü tongal qurdum, mənə kalbasa zad qızartdı. Deyir, məzələnsənə məndən qoyun, görmüsən evimi dağıdıblar, yandırıblar. Bütün şey də nədir, işlədiyim emalatxanadır, nədir, onu da dağıdıblar. Hə, cavab verə bilərik ki, Amıq danışığına fikir verir, ya da ki, çox təəssüf edirəm. Çox təəssüf edirəm, Amıq. Qnomdur bu arada deyəsən, dwarf, qnom yox. Kəvonibud podozrivayş? Da vsü deriyəm. Ya živu zdes polveka, dumal, oni mənə svoim şitayu. A vsü pomenyalıs, kəgda prişli çörnəy. Я единственный кузнец в округе. Так что приходится и на гарнизон работать. Amıq deyir, təxmin elədiyin adamlar var, kim eləyə bilər? O da deyir, yox. Yox, deyir bütün kəndi deyir. Təxmin edirəm. Дают только материалы и приказывают. А люди-то не верят. Они думают, что я богатею на их несчастьях. Сплю на куче золота, вроде как дракон. Перестали со мной разговаривать. Ага. Плюются при виде меня. А теперь вот это. Ha, deməli Amıq nə deyir? Amıq deyir ki, bu Nilfqardlılar gəlib işğal eləməmişdən əvvəl yarım əsr burada yaşayırdım, qəşəy zor idi hər şey. Nilfqardlılar gəldilər, başladılar mənim müftə işlətməyə. Mən camat deyə bilər ki, səndə mən qazanıram. Nilfqardlılar da camatın düşmənidir, yəni işğalçılar Nilfqardlılar. Hə, o da deyir ki, camat elə bilər ki, onlara işləyirəm, pul qazanıram falan. Ona görə deyir, görəndə məni tüpürürlər, nə bilim danışmırlar məndən, indi deyir buranı yandırıblar. Mən də variant verirəm, gəl adamları tapım, pul verəsən, kim yandırıbsa da evi. Ya da ki, qırıl özün tik də, yəni evinin. Ki, görə axtara bilik. Hə, pul verirsənsə deyir tapım. Amıq deyir, çox şeyim qalmıyor, amma tək sən gətir adamı. Я там потом поглядел, но никаких следов не нашел. Но у меня же нет кошачьих глаз. Ладно, удачи. А, яхш, теперь get top. Get top, Amıq. Олан пул мыса верим, get top. Яхш, теперь топах. А, в общем, топах. Топах, топах, ахтарах. Так. Бах, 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 теперь не варварда. Amıq ha, burada baba görürsüz. Stružka od ogniva. Poджигатель, похоже, зажёг здесь факел, бросил его на крышу. Aha, addımlarını görürük xiyarın. Большого размера. Bizim Sherlock Geralt başlayır təyin eləməyə. 45 razmel kişi ayaqqabısıdır. Getdi falan yerə. Aha, burada da nəsə bu, nə qış ağaclardır. Burada nə var? Smirdit человеческой мочой и водкой. Ha, deyir, iyi vurur. Deyir, sidik iyinlə şey iyisi vurur. Nə deyirlər Amıq ona? Vodka iyisi vurur. Davam eləyək, dayan. Smirdit человеческой мочой. Ha, davam eləyək, davam eləyək. Amıq bəsdir, Amıq bəsdir. Ha. Davay, davam eləyək, görək ardadır bu.
Ага. Урод. Надо. Чего вам надо? Надо, ама кылынды сохажам götünə, урод надо, сүтмә bozarsan. Ага, burada bura gəlir izi çıxır. Он снял башмаки и вошел в воду. Видно, хотел запутать следы. Ага. А капсун? Ты их грызешь или глотаешь? Вон цена на вараму. А все, я пуллару в радах, блядь. А, в общем, дверь бурдан сора изитрир. Суин цена гирип изитрир. Яхши. Ay amık kimse görmüşsen indi yani buralarda. Ha ses çıkmıyor amık. Selam melek. Я слежу за тобой, но. Ay buna hamsını ne kırardım, ne kırardım. Doğruyardım hamsını. Bu nədir? Mesela yaxşı bir şey oxşuyor. Bu nədir? Bu da qəşəng şey oxşuyor. Amma kisəhlərdə mən bildiyim qədər şey düzəldirlər sonra. İndi bilmirəm necə düzəldirlər hələ ki başım çıxmayıb. Özlərinə yiyib içməyə düzəldirsən. Nar vamuk. Что-то выскочило на него из камышей. Утопцы, но он сумел убежать. А с нэ кимсə deyir şeylədi, hücum elədi. Он потерял башмаки. Hücum eləyənlərdə də o bayaqki göy gədələr vardı, hansı bir ikisini döydü. Bağ ondan idi o da. Deyir göğe bundan, ondan hücum eləyib buna. Bu da qaça bilib. Qaçıb bu tərəfə gəlib. Ayaq izlərini görürük. Ayaq izləri burada qırılır. Не сильно, рана была не глубокая. Амак. Салам алейкум. Без вас мне конец пришёл. А, бахлас элədiyimiz gədədi. Болтают о ведьмаках. А я всегда говорил, это ремесло порядочное. Вижу, товары ты сберег. Теперь жду, пока починит повозку. Время идет, убытки растут. Мен сас дейсен амык дейр, ярым кыймətə verərəm. Отдам за полцены. Göstər görüm nəyin var at satdığa. Dəkiz qırınuc. Amık, mənə də pox qədər şey var, almaq istəmsən. Bu. Bunu al. Allah bunu da al. Lazım deyim ay gül çiçək. Bu nədir? Ayda bankda dəyişmək. Da bu da lazım deyil bizə. Bunu da sat geçsin. Bu lazım deyil. Saxlayırıq bunu. Yeməyə nəyimiz var? Çiyətimiz var. Çiyət lazımdır ki bizə. Nəysə bilmirəm. Bax kimya gəri görürsünüz. Kimya gəriyə nə qədər poxlarımız var. Bu nədir? Eliksir, eliksir heç. Silahlarda nəyimiz var? Bundan var. Bu nədir? Tak, nəyi ala bilirik? 4-cü level olmaq lazımdır bunun üçün. Yaxşı. Nəysə bilmirəm, lazımdır. Davay, qırıl, uçdun. Özünə yaxşı bax. Deyən. Bizə maddə deyin görüm. Escape. İ düyməsi. Ha, bura ilk dəfə girik deməli. Okey. Aha. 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 Yes. Aha. Hadi bəsdir da. Qırılsana mı? Hadi bəsdir da. Ha bu nədir indi? Ha deməli RF heç bir şey başa düşdüm. Bir nə S statistika. Aha, burada deməli ətraflı şey 1 saat oynamışıq, 1 saat 13 dəqiqə qopşu. Tak, bu bizim sumka, veşimizdir, bu bizim paltarlarımızdır. Bu nədir? Bax bu burada bir pox vardı. Bunu ara taxırlar.
Aa, onun için paltarımız yoktu onu sokmağa. Tak, başa düştüm. Başa düştüm, bu paltarları sonra değişebiliriz. Aha, bombalarımız yoktu. Kimyagərliklə məşğul olmaq. Ay sağ ol. Baba bu başqa məsələ. Bu nədir? Alkagest. Alkagest, alkoqol damı bu yox. Bizə bunu oy bilə. Ağ bal pişik qaranlıqda görmək üçün lastiçka adam canı doldurmağa şey edir. Amma bunlar üçün nəyimiz lazım? Kartoşkadır bu. Ay bilə bu nədir? Spirt, nə bilim, mən nələr lazımdı burada, yağlar. Bu nə üçündür bu abişə? Nəysə bilmirəm, kimya gəriyi bu şeydir. Məlumat vermək üçün. Ha görsünüz, grifon, grifon, qul. Aa, o dü. Nəysə, bu nəysə, başa düşdüm. Bu da, bacarıqlar. Xalımız yoxdur, bacarıqlar da seçə bilərik bura. Aa, buna baxın, bacarıqlar, çox şey var. Bu nə damıq? Mutagen, nə bilim. Təlim. Başa düşdüm, vabşim, başa düşdüm. Getdik, devam edelim, çox vaxt edirdiniz da. Tak, izlər. Qan görürüm burada. İmperator povedet nas prema na Novigrad. Nə danışır orada? Göbələk götür amıq. Göbələr lazımdır. Haa, bura gəl. Bax, bura gəl. Gəldim sənin ananı ağlatmağa. Amma heç nə götürmək istəmirəm. Pox-poxa qarışırsa da. Damatın evine girmişen vecine de deli. Açıq heç nə görmürəm, ona görə qalmışam belə. Ha! Salam mələk. Ha, amıq. Ya yandırmısan? O bilə. Не только поджигатель, но и мастер остроумного ответа. Ну пойдем, кузнец, сәні, с тобой поговорить. Сәні қыдыр дейр. Дейр әліні нәпсия үшей тұзық, а? Вот дейр сәні қыдыр. Жадные, как сороки. За золото все сделают. Мечи курют, которыми нам нильфы потом горло режут. Верно я говорю? Слушай, договоримся как человек с человеком. Ты меня не выдавай. Я тебе заплачу. Матушка у меня представилась недавно. Продал я ее инструменты. Кое-что уже потратил. Но что осталось, будет твое. Ха, демал тема нады. Баяқ, баяқ дедіміз şey тәкраранır да, о дедер не замата işləyir, yani bizim düşmanlarımızdan не işləyir, o pul qazanır falan. Biz de bilirik ki, elə deyil de yani. Deyir, əş, bu yaxınlarda deyir, anam Əhmətə gedib, onun nəyini satmışam. İndi bir etsəniz pulu xarşlamışam, biraz da pul var. Gə belə elək, gəl sən mənim palit eləmə, mən də pulu sağa verim qalanını. İki seçim var, deyir, söz ola bilməz, sən aparıram mənlə geçsən. İkincisi də deyir ki, yaxşı, sən deyən olsun, amma yandırma bir deyçaranı. Biz söz vermişik o balaca aqsaqqala, ona görə deyirik ki, davay, bizlə geçsən sən. Я в отличие от сорок и краснолюдов не жадный, так что ты меня не подкупишь. Ах ты, сука! Сейчас ты у меня получишь! Ха, сакитеш кидемеджик бизне. Успокойся и иди со мной. Ишара чайти элимизден, гёрдюз башыны сейлемек. Башыны... Тойладык дейр, не дейр, тойлад. Нейсе, да башыны каттык хиярын. Чего вам надо? Я должен... Извиниться. Я извиняюсь.
Ay sal, gel amık, gel. Gel. Ne kışa gazlar be. Tez gel amık. A taraftadır. Yer. Gel bu taraftadır. Gel. Gel ha. Abla yarım saatini bunu gözde. Ay gel. Ot. Ot brat, ot. Amma bəlkə bunu döyüb aparardıq özümüzdən daha tez gedərdi. Gəl, burada da tapşırıqlar yeri var. Bax, indi baxarıq tapşırıqlara. Gələ bir dənə. Ay, amma tez elə, ay bilə, piyanoska kim gedir? Ay, xiyartu, gətirdim sənin evini yandıranı. Vay. Ne gel amık? Что? Ой, бля, на баш верит. Что происходит? Милости прошу, деревенский поджигатель собственной персоной. И пелка? Ты? Я с твоей матери. Амык, сен анандан бир кайф пул алмамшам дияр, ама элэдиğine бак. Цындыр, бля. Но с меня хватит. Эй, солдат, на минутку. Нет, Вилли, умоляю. Я выпил. Не знал, что делаю. Багштамок перецмиш кем ицкилидин. Поможем вам отстроиться, как только придет подкрепление. Материалы уже заказали. Да не в этом дело. Вот поджигатель. Ведьма кого поймал. Эта кузница имела стратегическое значение для гарнизона. Значит, ее уничтожение – саботаж. Значит, обойдется без суда. На дерево его. Хьяра пардлар асмага. Теперь тебя в деревне полюбят. Уж теперь любись они всем в жопу. Знаешь, сперва я тоже нильфов ненавидел. Теперь вот думаю, может, хоть они здесь порядок наведут. Научат этих лодырей манерам. Но да не важно. Твоя награда. И кстати, я ж кое-что успел вынести из пожара. Да и наковальня цела. Кое-что могу выковать. Так что, если что понадобится, скажи, сделаю скидку. Ay blə, bu option bilmədim düz elədim ya yox, siz bir dənə komentdə yazarsınız düz mü elədim ya yox, amı kapardıq, amı kapardılar, şey elədilər, astılar, öldürdülər. Deyir strateji əhəmiyyətli şey dağıtdı deyə. Bu nə deyir? Ha, və общем, burada bir missiya var, deyir. Aha. Ha, bu nədir? Və общем, bir dənə də tapşırıq getdik. Burada hardasa bir dənə nəsə var, gedib onu öldürməliyik. Və salam. Bu da başqa bir tapşırıq. Baba baba buralarda da adadsa. Amma nə qəşəy çiçəklərdir. Elə yığıram, yalandan yığıram. Bilmirəm nə pox yeyəcəm o çiçəklərlə. Yığıram prosta. Ha, nə var orada? Şeyin içində, evin içində. Adam var, missiya. Kimdən gəlmişəm amma? Nədir bu?
Овцу да бу, овцу яна гэлмэли дей бизэ. Здравствуй, хозяин. Я вот прочитал, что у вас беда с колодцем. Как есть беда. Призраки там завелись. Уж лет 20 как. 20 лет? Что ж только сейчас спохватились? Потому как раньше мы черпали воду из реки. Ама теперь руглар бар орда. После битвы столько в ней трупов плавает. Чарыз шейтта яги, чарыз. Дочь моя Люба выпила пол кувшина и совсем разболелась. Лоб горит, еды удержать не может. Со дня на день все хуже. Ama der 20 ildir çarizdə şey var, ruhlar. Ben deyirəm, amma indi yadan da düşür bu ruhlar çıxarma. O da deyir, bəs mifqarlar gəldilər işğal edirlər, həmlər, başqa sözümüz yoxdur. Duhu сначала прогнать нужно, а он и подойти никому не позволит. Ha, de görüm, nəyə oxşuyur o ruh? Опиши мне этого духа. Ну, çox qorxulub deyir, bilet. Dəhşət qorxulub. Как он выглядел-то? Ne oxşuyur bu kız? Вроде на девку. Kız oxşuyur. Такую, что только из гроба. Qəbirdən çıxan kız oxşuyur deyir. Latin na ney gryaznaya. Çirli paltar, cırıq-cırıq. Кожа прямо кусками сходит. Эти будто страдают. Parça-parça çıxır, tökülür. Значит, какой-то призрак или альп. Да как ни назовите, мастер ведьмак. Если вы им не займётесь, схороню я доченьку мою. Aşım, kızı zəhərli sudan içib xəstələnib. Gəl. Kömək eləyim, yoxsa pulu soruşaq, danışaq. Kömək eləyim, biz yaxşı... Хорошо, помогу тебе. Şey, так где этот колодец? Ведьмак, бля. В хущах. Это хутор такой был, к югу отсюда, на пригорке. Никто туда не заходит, потому как дух, понимаете... Yaxşı, bezdim, yaxşı, getdik xilas eləməyə, sən kəhrizini dağıtmağa, nə bilim, qızını xilas eləməyə getdik. Davaya, at anı. Fit fit. Eşyən götürmən gəldi, çıxdı at yenə. Min getdik. La başla. Başla. Tamam, başla. Tak, gedək görək nə ruhdur elə. Amma qara baxıram otdur ancaq. Deməli ata istiqamət vermədən sürürüksə atın şeyi getmir. Enerjisi getmir. Aşağıda enerji var, görürsüz. Düş görmə. Uzaq dur. Вот и несчастный колодец. Странно. От духа ни следа. Может, он появляется в определенное время? Çox qəribə deyir, amma ruh yoxdur. Çörək tapdıq. Yes, yeməyə çörək tapdıq. Yenə var, nəsə var orada yenə. Oh, gümüş tapdıq. Так, bu nədir? Bu nə belə itə oxşar bir şey? Тело высушено, следы ожогов. Bədəni quruluyub, deyir yandırılıb, kimsə şey eləyib, baba məzələnib o yazıqla. Трава вокруг колодца выжжена. Ага. Судя по всему, это полуденница. Ага. Ага. Başa düşmədim, amma deyir ətrafda nəsə yandırıblar. Похоже, полуденница не отходит от колодца. Ага, başa düşdüm. Deyəsən o vəhşin adını... Tak, bu nədir belə burada? Böyle hər yerdə mallar var. Alkagest. Keçi dərisi. Alximik toz, nə bilim, keçi dərisi köhnə. Yığ, bilək, hansı da yəsi yoxdur. Oy, bilək, məli başlı şeylər varmış ya burada. Tak, ruh, hardasan? Mallarını yığıram, amıq. Ay, so, 5 qəpiksiz qaldı. Mallarını yığdım, qutardım. Amma qaranlıqdır, görmək olmur. Ay, yox, mən qaraltdım. Nəysə. Bası saxlayıb gəzirəm, deyirəm, niyə qaranlıqdır. Kukla, satarıq. Fiyal nədə amıq, bilmirəm. Boşqab, boşqab da satarıq. Daşdan yumuşaq hər şey satılmalıdır. Nə var azam burada? Amma kuru hardadır? Mən ruh axtarıram. Amma toska qoyub.
Dayan, burada şeydedir. Hadi dünyanın haritasını sox götünə də. Nə edirəm dünyanın haritasını? Mənə bu lazımdır. Bax bu. Bax budur, bax, bax, bax bununla dalaşacağıq. İrden znakı. A, bomba bilə. Что-то привязывает полуденницу к этому месту. Ирден знак вот два. Без которого она не может уйти в иной мир. А, в общем, кукла амак, да, кукла он таптых. Дер, о, о бир дуняя геде билмир, ханса бир эшья ону бу дуняя баглыйр. Ону гео эшьяну тапмалыйк. Тапырыгу эшьяну, гэшетсэнэз о руху бурдан говрух. Vəssalam. Hələ qo bir girişi tapaq bura. Amma içəridə dağınıqda axı keçmək olmur. Ha yox keçmək olurmuş. Dava yığ, yığ yenə, yığ, yığ, yığ. Əşyaları yığ, oğurluq elə bilə. Tak, əşyalar yığ. Su butulkası. Ha, nəysə, tapılmadı burada işte. Çömelme yoxdur burada. Hədə çıxsana mamıq. Ya sən tapmışıq biz üçün. Doğuşana baxın, doğuşan. Neyse, axtaraq yenə. Belə riski çıxa da hardansa, belə. Dəli olmaram mı? Amma burada heç nə yoxdur. Ətağa heç nə yoxdur. Şo, o bir sev, üçüncü ev. Amma burada baxdıq axı. Heç nə görmür. Nəysə tapdıq, axtardıq. Amma bizdə şey də var, bax bu. Ama bu tilsimdir göğe. Oraya nasa girse pox olacak. Aaa buna bakmamıştık bak. Böyle əməli başlı otaq var imiş burada. Aha sehirli nelersen. Gündəlik. Может пригодиться. В мужчину всадили нож, он умер на месте, а потом тело обглодали звери. Ага, кимиса сейди. Здесь кровавые пятна, но это не его кровь. Пятна крови, едва различимы. Кан и шалялер, ама к миссия на цена миссия. Еще живым. Ага. Следы окровавленных ладоней. Руки маленькие. Женские, наверное. Она была ранена, дралась за жизнь. Тело не видно, но может я найду какие-нибудь следы? Иногда кровь видна даже через десятилетия. Еще один след у колодца. Так, gözda. Tapşırıqlara baxım, dayan. Hadi bu da sox götünə də ayda. Tak, nədir? Tak, gözlə, sumkaya necə çatım? Hə, bax, bizim burada baba var. Bunu oxumaq lazımdır. Bunu necə oxuyaq? Hə, bax, belə. Bu nədir?
А, о худых, в общем. Браслет. Может, он связывает душу девушки с этим местом? А, burada işare var. Burada da buna bakmalıyız. Следы крови почти исчезли. Но нитка крови по-прежнему видна, что-то не так. Nasıl der? Nasıl var, bled? Труп повешен на веревке от ведра. Aha, aha, kimse öldürüblər deməli. Gündəliyin sahibəsidir. Всё, gündəliyin sahibəsini çıxartdı. Qadın 30 yaşı var. Sol əli yoxdur. Sol qolu. Может, у нее на руке был мужнин браслет, и кость потому и отвалилась? Придется прыгать. Надеюсь, не переломаю ноги. А, в общем, дыр он бы дуняя баглян. Он бы дуняя баглян. Нас ещё вар. Ва, бир гол ёхтса, демер голунда нас билерди фалан вар. Билерди варса, билердиин агрыгна или бельки голу гопов да, бунун. А, инде бунун сина дахтар чели тулана. А, беле. Oy bülə, əməli başlı yer altı dünyada amıq bu. Nəsə tapdım, nəsə tapdım, sən öl tapdım nəsə. Left shift. Ha, götürdük. Tak. Ha, necə çıxırıq buradan bəs? Ha, tapdım. Amma çıxsana mı? Ha, olmur çıxmaq. Nəysə də, brat, nəysə. Aha. Başka nəsə var imiş. Optima Mater nə damıq. Amma bu da göstərir belə getməlisən, belə küncə gedirəm alınmır axı. Amma bayaqdan buranı tapamıram mən. Bayaqdan tapamıram buranı. Лов удачный. Браслет с гравировкой. Лария от Волькера. Похоже, этот браслет принадлежал женщине, которую я нашел в колодце. А, кадынын дер, в общем. Придется его сжечь вместе с телом где-нибудь поближе к колодцу. Иначе полуденницу не изгнать. В общем, deyir, çox qəşə bilərdikdir, amma yandırmalıyıq. Niyə? Çünki o ruh yoxsa gələcək. Deməli, o qadın ölüb, qadını bu dünyaya bağlayan əşya var imiş, qalıb da. Hə, ona görə də yandırmalıyıq əşya ilə bir yerdə meydi. Hə, buradan hara? Buradan. Buradan bu tərəfə. Yox, bu tərəfdən gəldik.
Kalk diyorum amık. Dava gir görüm bile buralardaymış yol. Əməli başladı, yer altı bilet şeydi, mağara zat. Aa, bu burada da çıxmağa yer. Nəsə var buralarda, qaranlıqdı bile, pox kimi görünmür heç nə. Tak, nə var burada? Amma karendi farandığı yeni yerə çıxdıq. Sən öl hə. Надо подготовить.